Bakı Təşəbbüs Qrupu tərəfindən İstanbulda keçirilən dekolonizasiya intibahın oyanışı mövzusundakı tədbir bir qədər əvvəl öz işinə başladı. Tədbirdə 13 ölkədən nümayəndələr, həmçinin 5 beynəlxalq təşkilatın təmsilçiləri iştirak edirlər. Ümumilikdə 50-yə yaxın nümayəndə qatılıb bu tədbirə. Əsasən Fransa müstəmləkçilik siyasətindən əziyyət çəkən regionların nümayəndələridir və onlar burada bugün yenidən öz problemlərini səsləndirəcəklər. Onların səslərinin dünya ictimaiyyətinə çatdırılması üçün mühüm bir platform olaraq qiymətləndirilir Bakı Təşəbbüs Qrupu. Tədbirin ilk saatlarında qrupun indiyə qədər gördüyü işlər haqqında məlumat verildi və bu addımların 2024-cü ildə də davam edəcəyi qeyd olundu. Fransanın artıq bu tədbirə də münasibəti bəlli olub. Bəzi tədbir iştirakçılarının gəlməsinin qarşısı alınıb. Air France şirkəti onların adlarının ən az 2 nəfərin adının bloklandığını qeyd edib və onlar tədbirə dəvət olunsalar da bu tədbirdə iştirak edə bilmirlər. Gün ərzində təbii ki, regionların nümayəndələri fransız müstəmləkçiliyi ilə bağlı faktları, məlumatları dünya ictimaiyyətinə çatdıracaqlar, bu tədbirdə səsləndirəcəklər. Axşam saatlarında isə yekun bəyannamənin qəbul edilməsi gözlənilir. Biz tədbirin gedişatı ilə bağlı ictimaiyyətimizi məlumatlandırmağa davam edəcəyik. Söz hələlik sizlədir.